Salam, xoş gördük sizləri. Bugün studiyamızın qonağı, təcrübəli təhsil işçisi, uzun illər məktəb direktoru olaraq fəaliyyət göstərən, eyni zamanda mənim də pedaqoji fəaliyyətimə ilk başladığım illərdə həmin məktəbin direktoru olan Mürvət Mirzəyevdir. Xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Mürvət müəllim, uğurlu bir pedaqoji mühit qurmaq, uğurlu bir münbit bir mühit yaratmaq sadəcə uğurlu bir insanların edə biləcəyi bir işdir. Siz də bunu təcrübəm olduğundan ötürü deyə bilirəm ki, rahatlıqla bunu çox gözəl yaratmışdınız bizim fəaliyyət göstərdiyimiz məktəbdə. Bu məsələlərə gəlmədən öncə istəyirəm sizdən necə olub ki, təhsil sahəsinə istiqamətlənmisiniz, bunu soruşum. Çox sağ olun Günel xanım, çox maraqlı sualdır. Mən də təhsil sahəsinə gəlib düşməyim, bu sahədə çalışmağımın başlıca səbəbi riyaziyyat fənninə olan marağımdan irəli gəlib. Hələ orta məktəbdə təhsil alarkən fənlərin hamısını sevirdim, amma riyaziyyat fənninə xüsusi marağım vardı və bu riyaziyyat fənninin gələcəkdə bu riyaziyyat elminin tədqiqatları ilə məşğul olmaq kimi bir arzum içimdə var idi və bu məni riyaziyyat fakültəsinə aparıb çıxardı və əmək fəaliyyətimə riyaziyyat müəllimi kimi pedaqoji sahədə başlamışam. Elə müəllim olaraq başladınız fəaliyyətə, daha sonra da direktor olaraq addımladınız, düzdürmü? Çox deyərdim, qısa müddət ərzində mən müəllimlik fəaliyyətindən məktəbin rəhbər heyətinə gəlib çıxmağım tamamlandı. Əlbəttə, bu yolu keçənə qədər mən məktəbin bütün sahələrində fəaliyyət göstərmişəm. Məktəbin sinif rəhbəri kimi, fən müəllimi kimi, məktəb metod birləşmə iclaslarının fəal iştirakçısı kimi, məktəbdə direktor müavini kimi fəaliyyət göstərərək və sonda məktəb rəhbəri vəzifəsinə gəlib çıxmışam. Müəllim, sizcə bir məktəbi uğurlu bir məktəbə çevirməyin əsas şərtlərindən biri təbii ki, direktorunun yaxşı olmağıdır da, uğurlu bir direktorunun olmağıdır. Bəs uğurlu bir direktor necə olur? Siz öz fəaliyyətinizə baxanda hansı o əsas prioritet məsələləri çıxarmısınız ki, məhz həmin bacarıqlar, həmin səriştələr bir şəxsdə formalaşsa, onun idarə etdiyi məktəbdə uğurlu məktəblər siyasında olar? Mən yaxşı məktəb direktoru terminin biraz geniş mənada istərdim açıqlayam. Birinci növbədə yaxşı məktəb direktoru olmaq üçün yaxşı müəllim olmaq lazımdır. Yaxşı məktəb direktoru olmaq üçün ixtisasını gözəl bilməlidir. Yaxşı məktəb direktoru olmaq üçün təbii ki, o insanda idarəçilik qabiliyyəti olmalıdır. Və idarəçilik sahəsində çalışan adamın da özünə məxsus keyfiyyətləri olmalıdır. O keyfiyyətlər əgər o rəhbər işdə formalaşmamışsa, mənə elə gəlir ki, uğurlu nəticə əldə etmək olmaz. Nədir o keyfiyyətlər? Mən belə düşünürəm ki, istənilən müəssisənin rəhbəri, o cümlədən də təhsil müəssisəsinin rəhbərində ən başlıca keyfiyyətlər bunlardır ki, o rəhbər qərəzli olmamalıdır, o rəhbər ədalətli olmalıdır, obyektiv olmalıdır və mən də deyərdim ki, sonda xüsusi tələbkarlıq olmalıdır. Və bu cəhətlər əgər o rəhbərdə formalaşıbsa, o müəssisədə sağlam mühit yaratmaq mümkündür. Bəli. Mürvət müəllim, mən sizinlə çalışdığım dönəmdə məktəbi öz evim bilmişəm. Nəinki mən inanıram və bilirəm ki, digər müəllimlər də bu sözümə qoşularlar, şərik olarlar. Yəni, məktəb bizim üçün ev kimi olub. Texniki işçilər üçün də ev kimi olub. Orada hamımız arasında o qədər isti və sıx bir münasibət var idi ki, bütün bunların səbəbkarı da mən məhz sizi bilirəm. Sizin dediyinizdən də bu qənaətə gəldim ki, yaxşı rəhbər olunmur, sonradan olunmur, yaxşı rəhbər doğulur. Bəli. Evet. Siz doğulandan etibarən bu liderlik qabiliyyətləri sizdə olub və bayaq da çəkilişdən öncə də siz qeyd etdiniz ki, tələbəlik fəaliyyətində, şagird olduğunuz dönəmdə də bütün sosial işlərdə
iştirak etmisiniz, düzdürmü? Bu sosial işlərdə məhz sizə bugünkü liderlik səriştələrini daha da təkmilləşdirməyinizə icazə verib təbii ki. Bəs bugün təcrübəli bir təhsil işçisi kimi, direktor kimi gənc direktorlara baxanda hansı səhvlərin olduğunu görürsüz? Bugün gənclər yetişir. Demək olar ki, məktəb mühitində, pedaqoji sahədə bugün gənclərə yaşıl işıq yandırılıb. Son illərin təcrübəsi göstərir ki, son dərəcə təhsilli, savadlı, son dərəcə qabiliyyətli gənclər yetişdirilir. Amma bəzən bu gəncləri bu rəhbər işə təyin edəndə, dəvət edəndə, bu rəhbər işə yerləşdirəndən sonra çox qısa müddətdə nöqsanlar üzə çıxır. Bunların başlıca mühüm səbəbləri var. Birincisi, hər bir gənc, hər bir insan rəhbər işə gələndə işlədiyi müəssisənin ümumi fəaliyyətini, istədiyi müəssisənin ictimai fəaliyyətin özünün şəxsi fəaliyyətindən üstün tutmalıdır. Əgər işlədiyi müəssisənin tabeliyində olan insanların taleyin şəxsi mənafeyinə qurban verərsə, onda o uğurlar, nailiyyətlər əldə etmək çətin olar. Ona görə də mən bugünkü gənc direktorlara tövsiyə edərdim ki, fəaliyyət dövründə müəssisənin işin, müəssisənin fəaliyyətin şəxsi mənafiyindən üstün tutsun. Müəllim, həm də burada bu nüansı da toxunmaq istəyirəm ki, ümumiyyətlə, lider olmaq özü belə təcrübə istəyir. Rəhbər olmağın özü belə bir təcrübə istəyir. Təbii ki, fəaliyyətimizin başlarında hər birimiz kiçik səhvlərə yol vermişik. Mən də ilk olaraq müəllimliyə başladığım dönəmdə kifayət qədər səhvlərə yol vermişəm və siz bu səhvlərin hər birində məni yox, mənim yanımda olan daha təcrübəli işçiləri günahlandırmaq demək istəməzdim, amma məsul şəxs onları hesab eləmişsiniz. Həmişə onlara vurğulamışsınız ki, niyə bu qız səhv eləyib? Niyə siz onunla, bu gənc kadrla maraqlanmamısınız? Yəni, bir direktor olaraq, doğrudan indi bunu ona görə deyirəm ki, bizi izləyən gənc direktorlar, direktorluğa namizədlər varsa, yəni onlara da belə deyim, bir işıq olsun. Hər zaman gəncin yol göstəricisi olmaq lazımdır. Siz direktorsuz işləriniz çoxdur, amma məsul şəxs olaraq bizim ətrafımızda olan müəllimləri səlahiyyətlendirirsiniz və bizi onlara tapşırırsınız. Bir növ bu da uğurlu bir komanda işinin ərsəyə gəlməyinə gətirib çıxarır. Əlbəttə, məktəb bir canlı orqanizmdir. Məktəb digər müəssisə təşkilatlardan fərqli müəssisədir. Burada təhsil verənlər var, burada təhsil alanlar var, burada valideyn var, burada ictimaiyyət var. Çox şaxəli bir orqanizmdir. Ona görə də xüsusi təcrübəyə ehtiyac var. Hər bir vəzifə, hər bir iş təcrübə sevir. Amma məktəb rəhbəri elmi biliyi ilə yanaşı, elmi pedaqoji fəaliyyəti ilə yanaşı mükəmməl təcrübəyə malik olmalıdır. Təcrübə əsas şərtlərdən biridir. Ona görə də mən bugün də tövsiyə edərdim ki, belə yüksək kürsüdə, yüksək imtahanlar verib gələn hər bir müəllim o lazım olan təcrübə yollarını sınaqdan keçib sonra məktəb rəhbərliyinə fəaliyyətə başlasa daha səmərəli olar. Müəllim, valideyn demişkən, bir direktor olaraq müəllim və valideyn arasındakı balansı necə qorumalıdır gənc direktorlarımız? Siz bunu necə etmişsiniz? Ümumiyyətlə, mən fəaliyyətim dövründə bilirsiniz ki, mənim məktəb direktoru kimi 30 ilə yaxın bir fəaliyyətim olub, bir neçə məktəbin direktoru olmuşam. İşlədiyim müddətlərdə həmişə gənc kadrların formalaşmasında, yetişməsində nə xüsusi diqqət yetirmişəm. Çünki gənc kadr məktəbə gəldisə, gərək o gənc kadrı oradan buraxmayasan. Çalışasan ki, o gənc kadrı müəllimə çevirəsən və məktəbin komandasına daxil edəsən. Bu mənim prioritet məsələlərim olub. Mən bunda həmişə üstünlük vermişəm və gənc direktorlara da tövsiyə edərdim ki, işlədiyi dövrlərdə pedaqoji kollektivin valideyn, ictimaiyyət qarşısında məsuliyyətini artırmaq üçün
şəxsi nümunədən istifadə etsinlər. Yəni hər bir direktor, mən deyərdim məktəbin pedaqoji heyəti, nəinki pedaqoji heyəti, hətta texniki heyətinin də şəxsi nümunəsi olmalıdır. Əgər o şəxsi nümunə yerində olsa, o məktəbdə hər cürə mühit yaratmaq olacaq. Mənim şəxsi nümunə deyəndə nəyə nəzərdə tutursunuz? Şəxsi nümunə deyəndə, yəni işlədiyi dövrdə, fəaliyyəti dövründə özünə və ətrafına qarşı tələbkar olmalıdır. Şəxsi nümunə göstərilməlidir. Davranışlarında, addımlarında, danışıqlarında, ifadələrində heç bir nöqsana yol verməməlidir. Yəni şəxsi nümunə deyəndə budur. İnsanı, qarşındakı şagirdi, qarşındakı işçini tərbiyə etmək üçün özünün şəxsi tərbiyyən olmalıdır. Əgər mən nöqsanlı olsam, qarşındakından o tələbi gözləyə bilməyəcəm. Bəs müəllim, deyək ki, bir valideyn müəlliminizdən şikayətçi sizə yaxınlaşıb və siz bir direktor olaraq necə həm orada müəlliminizin mənafeyini qorumalısınız? Qoruyardınızmı ümumiyyətlə? Necə valideyni istiqamətləndirərdiniz? Əlbəttə, mən həmişə müəllimlərimin mənafeyini güdmüşəm. Müəllimlərimin istəməmişəm ki, müəllimlərim aşağılansın. Amma haqlı irada da mən həmişə göz yummamışam. Əgər valideynin şikayəti haqlı şikayət olubsa, o müəllimə öz iradımı da bildirmişəm, lazım gəlsə o müəllimi cəzalandırmışam. Amma valideynlə müəllim mübahisəsini həll etmək üçün hər iki tərəfi dərindən dinləmək lazımdır və məsələyə ədalətli yanaşmaq lazımdır. Ya valideynə imkan verməmək lazımdır ki, müəllimi aşağılasın. Nə də müəllimə imkan vermək olmaz ki, valideynə qarşı nöqsanlı olsun. Bunları bir tərəzinin gözü kimi tənzimləmək lazımdır. Bəli, bu dedikləriniz həm də yaxşı insani keyfiyyətlərdir əslində. Bəli. Yaxşı rəhbər olmaq üçün həm də yaxşı insan olmaq lazımdır. Münaqişələrin tənzimlənmə məsələsinə də istəyirəm orada bir vurğu eləyim. Mənim müşahidələrimə əsasən sizdə bu proseslərin uğurlu yerinə yetirilməsinin əsas səbəbi də o idi ki, siz həmin andaca o prosesi həll eləyirdiniz və salam. Deyək ki, valideyn məndən şikayətə gəlib və yaxud da ki, mən hansısa bir həmkarımdan şikayətə getmişəm. Siz o otaqdaca o prosesi həll elədiniz? O anda heç vaxt onun üstündən keçmək olmaz. Məktəb mühiti elə bir mühitdir ki, orada şagirddən, valideyndən, müəllimdən, digər təbəqələrdən hər an, hər cür şikayət ola bilər. O şikayət vaxtında və dərhal reaksiya verilməsə və vaxtında və dərhal o məsələlər yoluna qoyulmasa, o məsələlərin üstündən vaxtları keçirilərsə, onda xoşagəlmə hallara gətirib çıxarlar. O andaca o məsələlər yerində lazımi qaydada həll olunmalıdır. Bəs təcrübənizdə elə olubmu ki, hansısa bir müəllim sizin əleyhinizə, sizə qarşı direktor olduğunuz dönəmdə davranışlar eləyib, sözlər deyib, bu prosesi necə idarə eləmisiniz? Çox olub mənim fəaliyyətimdə belə hallar. Amma mən sözümün başlanğıcında dedim ki, rəhbər işçinin üstün keyfiyyətlərindən biri odur ki, onun qərəzli mövqeyi olmamalıdır. Heç vaxt mən o insanlara qarşı qərəzli mövqeyi olmamışam. Haqlı olsaz belə? Belə haqsız olubsa da mən qərəzli mövqeyi tutmamışam və islah eləməyə çalışmışam. Çalışmışam ki, onu başa salım ki, siz bu yolda düz deyilsiniz. Mürvət müəllim, yaxşı komanda qurmaq üçün şəxsləri direktorlar, müəllimləri özləri seçməlidirlər sizcə, yoxsa məktəb mühitində əgər bütün işlər qarşılıqlı anlaşma şəraitində keçməsə, bütün işçilər qarşılıqlı anlaşma şəraitində çalışmasalar, orada uğur əldə etmək çətin olur. Məktəb mühitində gərək müəllimlərin arasında düzgün, mən deyərdim, vəzifə bölgüsü, düzgün münasibət bölgüsü yaratmaq lazımdır. Heç kəsin şəxsi işlərinə, əsassız qarışmalara yol vermək olmaz və mənim işlədiyim dövrdə mənim ən çox tətbiq etdiyim üsullardan və xoşladığım üsullardan biri ondan ibarətdir ki, təcrübəli müəllimlərin həmişə hamilik qaydasından istifadə edim. Yəni, bir təcrübəli müəllimə çalışmışam, digər müəllimlərə hamilik etsin ki, işlərimiz lazımı qaydada geçsin. Və komanda şəklində məktəbin bütün
işçilərin məktəbin bütün ictimai həyatına cəlb etməsin, bütün ictimai həyatına müdaxilə etdirməsin, onda sağlam mühit əldə etmək olmur. Gərək texnik işçisindən tutmuş, müəlliminə qədər hamının məktəbin bütün tədbirlərinə cəlb edəsən. Həm məktəbin həyatındakı, sinif daxilində, məktəbdən kənar tədbirlərə, bütün ictimai işlərə müəllimləri hamısını cəlb etməyə çalışmaq lazımdır. Onda vahid komanda əldə etmək olur. Bəli, əla. Müəllim, bugünkü gün direktorlar fəaliyyət göstərməkdə eşitdiyim qədərlə çətinlik çəkirlər. Bunun da əsas səbəblərindən biri kimi bunu vurğulayırlar ki, qorxu sözünü istifadə eləmək istəmirəm, amma lazımından da artıq ehtiyatlı olmalıdırlar. Valideyn qarşısında ehtiyatlı olmalıdırlar, müəllimlər qarşısında ehtiyatlı olmalıdırlar. Bir növ öz vəzifə işlərini icra etməkdən daha çox tabeliyində olan şəxslər qarşısında ehtiyatlılıq göstərməlidirlər. Bu da onların işlərini biraz çətinləşdirir. Siz nə düşünürsünüz bu barədə? Mən deməzdim ki, direktor işləmək üçün nədənsə qorxmaq lazımdır. Heç nədən qorxmağa ehtiyac yoxdur. Sadəcə olaraq məsuliyyət hissi yüksək olmalıdır. Direktorda, məktəb rəhbərlərində ümumiyyətlə məsuliyyət hissi çox yüksək olmalıdır. Heç bir şeyi diqqətdən kənarda saxlamaq olmaz və hər bir şey haqqında qabaqcadan düşünmək lazımdır. Qabaqlayıcı tədbirlər görmək lazımdır ki, o gəlib narahat hallarla üzləşməyəsən. Və mənə elə gəlir ki, hər şeyi diqqətdə saxlasın, qorxulu heç bir şey yoxdur, uğurlu fəaliyyət əldə etmək olar. Əla. Səhv elədiyimiz nöqtələrdə də səhv elədiyimizi qəbul eləyib yola davam eləməliyik, yoxsa səhvlərimizin üstündən keçək? Rəhbər olaraq bu sualı verirəm. Mən rəhbər olaraq deyərdim ki, mən öz fəaliyyətimdə məni tanıyanlar, mənim tabiimdə işləyənlər də bilir ki, mən işçilərin heç bir nöqsanından keçə bilməmişəm və keçməmişəm. Nöqsanı vaxtında aşkarlamışam, iradlarımı da bildirmişəm, tədbirlərimi də görmüşəm. Nə qədər humanist olmuşamsa, o qədər də tələbkar olmuşam. Bəs necə eləmisiniz ki, bu belə deyək də, vaxtında verdiyiniz reaksiya, tələbkarlıq həmin o pedaqoji heyətin çiçəklənməyinin qarşısını almayıb? Mənə elə gəlir ki, mənim tabeliyimdə işləyən müəllimlərim, təhsil alanlar hamısı başa düşüblər ki, mənim onlara qarşı olan tələbkarlığımda heç bir qərəz yoxdur. Və bu qərəzi onlar anladığı halda daha da ürəklə yanaşıb və hətta mənim bəzən irad bildiyim, cəzalandırdığım müəllim mənə çox sağ ol deyib ki, siz nə yaxşı vaxtında bunu etmişsiniz. Əla, çox sağ olun müəllim, təşəkkür edirəm. Çıxışımız boyu biz gənc direktorlara öz tövsiyələrinizi siz bildirdiniz. Bir valideynlərə tövsiyələrinizi eşitmək istəyirəm rəhbər olaraq. Bir də müəllimlərimizə nə demək istəyirsiniz? Mən birinci növbədə üzümü müəllimlərimizə tuturam ki, müəllimlərimiz tədris prosesini yüksək sürədə, səviyyədə qurmağa nail olsunlar. Qarşında oturan şagirdlərin tədrisə cəlb olunmasında, təlim tərbiyəsində xüsusi fəallıq göstərsinlər. Valideynlər mürəkkəbdir, çox sayılıdır. Valideynlər təhsilsizi var, təhsillisi var, imkanlısı var, imkansızı var. Amma müəllim bunların hamısını sinifdə tənzimləməyi bacarmalıdır və müəllimlərimə özümə tuturam ki, siz valideynlərdən nə isə ummayın. Siz çalışın ki, valideynlərə çox şey verəsiniz. Əlbəttə, valideynlərə də özümü tuturam ki, müəllim müqəddəs bir peşədir, müəllimlik müqəddəs bir işdir. Müəllim peşəsinə yiyələnmiş insanlara diqqət və qayğı ilə yanaşsınlar. Və nəzakətlə yanaşsınlar. Bəli, günümüzdə müəllimlərimizin əsas əziyyət çəkdiyi nöqtə nəzakətsizlikdir. Günel xanım, mən bir əlavə də çıxmaq istəyirəm. Mənə bəzən deyirlər, müəllimlər belədir, müəllim elədir. Mən bugün müəllimlərdə baş verən negativ halların hamısının günahkarı müəllimin özündə görürəm. Müəllim heç bir negativ hallara yol verməməlidir. Müəllim nöqsansız işləməlidir. Əgər bir adam mövqe əldə edə bilmirsə, günah onun özündədir. Ay müəllim, axı biz də insanıq, robot deyilik. Necə eləyə bilərik ki, nöqsansız fəaliyyətimizi aparaq? Mənə elə gəlir ki, hər sahədə bu mümkündür. Sadəcə insan öz üzərində işləməlidir və düşünməlidir ki, mən nöqsansız işləməliyim.
Bir də mənə elə gəlir ki, o bayaq vurğuladığınız şəxsi mənafeyi hər zaman kölgədə saxlamaq Mütləq. məsələsi burada rol oynayır. İnsan nailiyyət əldə etmək üçün işlədiyi müəssisədə müəssisənin mənafeyin şəxsi mənafeyindən üstün tutmalıdır və hər zaman özünün şəxsi nümunəsini göstərməlidir. Şəxsi nümunəsiz nailiyyət mümkün deyil. Təşəkkür edirəm Mürvət müəllim bu dəyərli sözlərinizə görə. Çox sağ olun gəldiyiniz üçün. Mən də təşəkkür edirəm dəvət üçün. Çox sağ olun. Bugünkü qonağımız uzun illərini təhsil sahəsinə qurban verən, müəllimlərin, eyni zamanda şagirdlərin həyatında unudulmaz izlər buraxan təcrübəli, çox təcrübəli təhsil işçisi Mürvət müəllim idi. Ümid edirəm ki, bu söhbətimiz həm müəllimlərə, həm şagirdlərə, həm də valideynlərimizə faydalı olar. Gələn görüşlərədək.